Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Sadiq Əliyev Qazax Tovuz və Şəki Zaqatala İqtisadi rayonunda fəaliyyət göstərən müəssisələrdə işə götürənlərlə görüşüb. Agentlik sədri Qazaxda 2000-ci ildən mebel istehsalı və satışı sahəsində fəaliyyət göstərən Saloğlu fərdi firmasında olub. Regionun ən böyük işə götürənlərindən olan müəssisənin 360 əməkdaşı var. Onlardan 66 nəfəri məhz 2024-cü ildə Dövlət Məşğulluq Agentliyinin göndərişi əsasında işlə təmin olunub. Bundan əlavə, Saloğlu fərdi firması ilə əməkdaşlıq çərçivəsində cari ildə 35 nəfərdən ibarət peşə hazırlığı kursu bir əmək yarmarkası təşkil edilib. Sadiq Əliyev həmçinin Oğuzda fəaliyyət göstərən Qarğıdalı Emalı müəssisəsinə baş çəkib. Müəssisədə ümumilikdə 178 nəfər çalışır ki, onların da 30-u Dövlət Məşğulluq Agentliyinin göndərişi əsasında işlə təmin olunub. Bundan əlavə, yaxın zamanda müəssisə ilə əmək haqqının birgə maliyyələşməsi proqramı üzrə də əməkdaşlığa başlanılacaq. Görüşlər zamanı işə götürənlərə agentliyin fəaliyyət istiqamətləri, rəqəmsal layihələri, işə götürənlərə dəstək proqramları barədə məlumat verilib, gələcək əməkdaşlıq məsələlərinə dair müzakirələr aparılıb.